Türkiyənin məşhur ulduzu Sibel Can növbəti dəfə Bakıya gəlib. Sənətçi dəbdəbəli restoranların birində ötən gün baş tutan toy məclisində iştirak edib. Sibel Can'la eyni səhnəni isə əməkdar artist Abbas Bağırov paylaşıb. Müğənnilər məclisdə dillər əzbəri olan Sən gəlməz oldun nəğməsini duet şəklində ifa ediblər. Sibel ifasını yekunlaşdırdıqdan sonra Abbas onu səhnədə təriflərə qərq edib. Türk ulduzu isə Azərbaycanlı müğənninin xoş sözlərinə görə təşəkkürünü bildirib. Abbas həmin anları sosial şəbəkə hesabında izləyiciləri ilə bölüşüb. Qeyd edək ki, Sibel Can 8 mart Beynəlxalq Qadınlar günündə Bakı Konqres Mərkəzində canlı solo konsert proqramı ilə çıxış edib.